Daha ağır bir yol qəzası Lənkəranda baş verib ötən gecə və burada da 5 nəfər xəsarət alıb. Hadisə Osa küçə kəndi ərazisində qeydə alınıb. Masallı sakinin idarə etdiyi minik avtomobilinin sürücüsü idarəetməni itirərək dağlıq ərazidə 5 metrlik yüksəklikdə olan körpüdən aşıb, nəticədə maşında olan 5 nəfər ağır xəsarətlərlə Lənkəran rayonu mərkəzi xəstəxanasına yerləşdiriliblər. Onlar Masallı rayon sakinləri 33 yaşlı Vüsal Məmmədov, 31 yaşlı Əlizamin Rızayev, 34 yaşlı Elşad Məmmədov və 29 yaşlı Fərrux Niftiyevdir. Yaralılardan ikisinin vəziyyəti ağır qiymətləndirilir. Qəzaya düşən şəxslərin Masallı mühafizə polisinin əməkdaşları olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Balakəndə isə çayda çimən 51 yaşlı kişi bədbəxt hadisə nəticəsində